Dostlar, deməli bir Masallıdan olan bir övladımız, belə də Masallılı balası, pəhləvan Mirəli Hüseynov 3 gün bundan öncə 2 may 2025-ci ildə Azərbaycan bayrağını, Azərbaycan xalqının adını, sanını göylərə qaldırıb. İsrailin bir nömrəli pəhləvanı var, bir nömrəli qəhrəmanı, pəhləvanı var, döyüşçüsü var. Onu 2 dəqiqə 25 saniyəyə çöktürdü. Gəlin indi onu sizə təqdim edeyim, bundan da ayrılaq. Millətimiz var bizim, dövlətimiz var bizim. Azadlıq uğrunda ölməyə qeyrətimiz var bizim. Millətimiz var bizim, dövlətimiz var bizim. Azadlıq uğrunda ölməyə qeyrətimiz var bizim. Millətimiz var bizim, dövlətimiz var bizim. Azadlıq uğrunda ölməyə qeyrətimiz var bizim. Millətimiz var bizim. Deyəsən Mirəlini çox adam tanımır dostlar. Mirəli ekranda gördüyünüz bizim qəhrəman övladımızdır. 95-ci il deyəsən təvəllüddür. Baxın. 3 gün bundan öncə bütün Amerika bundan danışırdı. Millətimiz var bizim, azadlıq uğrunda ölməyə qeyrətimiz var bizim. Burada mən yazmışam, Əmircan qəsəbəsi 114 nömrəli məktəbi 2021-də bitirib, amma bilmirəm bu dəqiqdir yoxsa 2021-də Amerika gedib. 2021-də cəmi 4 il bundan qabaq. Ekranda bu gördüyünüz Şimon Smotriskidir. 24 yaşı var. Deməli, İsraildə, Holon şəhərində doğulubdur. İsrailin ən güclü pəhləvanı hesab olunur. Baxın, baldırına da yapışdırıbdır terörist İsrailin bayrağını. Baxın. Həqiqətən də fəxr etməyə dəyər. Dostlar, Kaliforniyada görürsünüz də Azərbaycan musiqisi səslənir. Burada görəcəksiniz bizim bayraqlarımız necə yüksəlir. Ekranda gördüyünüz Mirəlidir. Hazırlaşır ringə çıxmağa. İndi referi yoxlayır, baxırlar. Məşqçiləri hazırlayırlar onu döyüşə. Və Amerikada yaşayan buradan bütün soydaşlarımızı mən təbrik edirəm. Xalqımızı təbrik edirəm. Çünki Mirəlinin bu qələbəsi orada yaşayan Azərbaycanlara çox böyük qürur yaşadıb. Həm də elə bir adama qalib gəlibdir ki, İsrail ondan fəxr edir. İsrailin bir nömrəli döyüşçüsüdür. Ən güclü döyüşçü 24 yaşında deməli qabağını çanamaya qalib gəlirmiş. Bilməm indi ağlının harasa düşübsə, Mirəli ilə də güya fikirləşib ki, çıxar, nəyəsə nail olar. Amma çox pis gülədir.
Paylaşın, bu kadrları paylaşın. Her bir Azerbaycanlı bunu görsün dostlar. Mirəli bu onun birinci döyüşü değil. Amerika getdiyindən bu Arbayaxa döyüşündən qaydası döyüş deyəsən də deyirlər buna. Məşğuldur və dalbadal çox böyük qələbələr əldə edir. Tezliklə bütün dünya ondan danışacaq. O xalqımızın fəxridir. Hər bir Azərbaycanlı, hər bir gəncimiz Mirəli Hüseynovu tanımalıdır. Tək Mirəlini yox, bizim Rəfail var, bilirsiniz, karate ustası. Onun da kitabsalanıb Azərbaycanda. Biz gəncliyimizi belə həqiqi döyüşçülər, həqiqi qəhrəmanlarla tərbiyə eləməliyik. Sən bu adamın öyrənmişəm, mən bütün həyat tərzi də nümunə və əxlaqlı. Baxın, bayraqlara baxın. Azərbaycan bayrağını qaldırın. Referee for our first of 4 championship bouts, Frank Trill. Dostlar, diqqətlə baxın, xahiş edirəm, fikir verin. İsrailin bir nömrəli çempionunu, bir nömrəli döyüşçünü, masallı balası Azərbaycan pəhləvanı gör, 2 dəqiqə 25 saniyə görünə görə sağ. Onu görürsünüz də, boyca Mirəlidən hündürdür, çox belə sağlam, güclü, bax. Ajdaha de. Yakın gir ona. Sağ tarafına hangisi onun? Özünün sağ tarafına. Ağaç sol. Ağaç sol. Həqiqətən də qürur vericidir. Buradan mən təbrik edirəm. Öncə Mirəlinin özünü, onun dostlarını, bütün Amerikada yaşayan soydaşlarımızı. Bu çox böyük bir qələbədir. İsrailin bir nömrəli döyüşçüsünü 2 dəqiqə 25 saniyə gördüzdən görə saldı. Və sonunda da Declaring your winner and still A1 Combat welterweight Mirəli Hüseynov. Maşallah, Amerika'da Azərbaycan bayraqları dalğalanır dostlar. Mirali Hüseynov. And still, how does that feel? Of course, I feel like a champion. Amazing feelings, and I hope next coming big news. But I wanna
California Kid, boss. You're my favorite. Brother, I want to invite you here. I have a lot of questions from my people. What's next? What's next? Just tell them, brother, come here, please. Brother, I have a lot of questions from my people. What's next? What's next? But tell them, what's the next? I feel like you need to get to the big show, my man. Go represent your country, represent your own combat. So, the folks at UFC, look at this guy. He's ready. Thank you very much. Also, in one team, they always give me good opportunity. But don't worry, I'm gonna hold it. And also, I want to thank you, Kill Cliff team. Şehzam masallıdır gel burada basa basa kişiler. Amerika'da Yahudi şampiyonunu vurup galipkar etti ve İngiltere'de müsaade verir. Ve sen bu milleti nasıl kabul etsin millet diyebilirsin? Ha kişiler? Ha? 44 günden 30 ili işgalde olan torpaqlarını 44 gündə azad elədi. Sen bu milleti necə sevmeyebilirsen? Bunun kabiliyyətində sen necə şübhə eləyə bilərsən? Bir bakın 2004 yıl bundan qabaq adam düzgün Amerika 4 ay bundan qabaq. Məndən fərqli olaraq İngilizcə yaxşı danış öyrənib və indi də qabağına çıxan Yahudi pəhləvanını Amerikada məğlub edib. Və İngilizcədə də müsabiqə danışır. All my coach and AK everyone knows I'm AK guy, but before fight camp all the time I'm going to Kill Cliff, get ready there. And Syndicate, thank you very much Syndicate team. And Zico, all the Georgian guys, Amiran, Nazim. And all my coach, I'm so excited right now. I forgot the coach's name. And also Azerbaycan'ın guys. Sizler çok seviyorum, çok sağ olun. Çok sağ olun, minnettarım. Bu günlerde dostlarımın adı Cüneyt, onları tebrik ediyorum. One of the greatest A1 fighters of all time, ladies and gentlemen, and still, Mirali Huseinov. Dostlar, təbrik edirəm hamınızı. Bu çox böyük bir qələbədir. Mən istədim ki, Mirəlinin bu sevincinə siz də şərik olasınız. Eşq olsun. Həqiqətən də qürur verici kadrlardır. Belə şeyləri görəndə adam belə, nə deyim, elə qərbeslə keçirirsən ki, halal olsun millətimizə, halal olsun Mirəliyə, onu doğan anıya, onu böyüdən ailəyə, onun dostlarına buradan salam göndərirəm. Bütün Amerikadakı soydaşlarımıza salam göndərirəm. Bu güzel bir gündü. Bundan da ben isterdim ki verişimizi tamamlayaq. Əlavə, nə bilim, negativ hadisələrdən danışıb qanınızı qaratmayan Mirəli Hüseynovun bu qələbəsinin təsiri altında da gəlin ayrılaq. Gedən xeyrə qalsın. Allah'a emanet olun. Var olun. Sabah saat 21:00'da Azərbaycan'da olun.